ve ülke mehkime hakkında ne diyebilirsiniz? Niyamettin Bey'in bu dəfəki məhkəməsində yenə də sübut etdi ki, Niyamettin Bey'e karşı bu cinayet işi tamamıyla quramaz. Niyamettin Bey prosesin əvvəlindən bildirib ki, o istintaq zamanı çox ağır işkəncələrə məruz qaldı. Bu dəfə məlum oldu ki, nəinki istintaq zamanı işkəncələrə məruz qalıb, hətta penitensiyar xidmətdə saxlanan zamanda ağır deməli, fiziki döymələrə məruz qalıb, ona psixoloji təzyiq göstərilib. O cümlədən istintaq zamanı ona o fiziki bizim bildiyimiz işkəncələrdən əlavə mənəvi işkəncə verilib. Niyamettin bəyin atası ürək xəstəsidir. Məsələn, hətta ona belə üsullardan istifadə edirlər təzyiq məqsədi ilə ki, atanın üzərinə təcil yardım çağırılır. İndi sən təsəvvür elə ki, əgər atan deyilsə ki, sən 10-14 il müddətini azadlıqdan məhrum edilirsən, o yaşlar yoxsa yox. Bu nə qədər, belə üsullara qədər yaramaz üsullarla ona təzyiq edilir. Ondan bütün vəzifə tələb olunur ki, mənə qarşı yalan ifadələr versin. O da hər şeyi gözə alıb, bir mən düşündüm ki, əlbəttə atamın vəziyyətini bilirdim, amma düşündüm ki, mən yalan desəm, adam şərrəsəm, bu da atamın səhhətini öldürücü təsir göstərər. O yalan ifadələr verməyir. İndi də bu gün 17 aydır artıq Niyamettin bəy həbsdə saxlanılır. Təsəvvür edin, ortada heç bir şey yoxdur. Amma bu gənc heç kimin görmədiyi qədər qəddarlıdır. Bu gün də Niyamettin bəy yeganə məhbusdur ki, ailəsi ilə telefon əlaqəsi belə saxlaya bilir. Biz mətbuatdan bilirik ki, məsələn, Azərbaycanda saxlanılan erməni əsirləri Skype üzərindən öz ailələri ilə əlaqə saxlayırlar, hətta görüntülü. Amma Niyamettin Əhmədov 17 aydır ki, ailəsi ilə hər cür əlaqədən məhrum edilib və istintaq zamanı hər cür vəhşiliklər görür. Təkcə bu hadisə özü göstərir ki, ona qarşı bu cinayət işi quramadır, saxtadır, siyasi məqsədlərlə edilib və Niyamettin Əhmədov azad edilməlidir. Mən bir neçə kəlmə də məsələnin siyasi tərəfi haqqında demək istəyirəm. Biz hamımız bilirik ki, ölkəmiz yenə də çox həssas bir məqamdadır. Müxtəlif xarici ölkələrdən qanunsuz təzyiqlərə məruz qalırıq. Yenə də ərazi bütövlüyümüzə ciddi təzyiqlər var və çox ağrıdıcıdır ki, Azərbaycan hakimiyyəti belə bir vaxtda da yenə də siyasi müxalifətə qarşı düşmənçiliyi davam etdirir. Niyamettin Əhmədovun, digər cəbhəçi gənclərin həbsdə bu şəraitdə saxlanması, onlara misli bərabəri olmayan qəddarlığın nümayiş etdirilməsi, vaxt aşırı Ermənistandan ərazimizə daxil olan diversantlara nümayiş etdirilən humanizmin Niyamettin Əhmədova nümayiş etdirilməməsi çox acınacaqlı bir haldır. Azərbaycanın milli maraqlarına ziddir, insanlığa ziddir. Hesab edirəm ki, Azərbaycan xalqı bunun fərqində olmalıdır. Hamılıqla, təkcə cəbhəçiləri, təkcə müxalifətçilərin işi deyil, hər bir Azərbaycanlının işidir ki, belə ləyaqətli, yururlu, mübariz, əqidəsinə sədaqətli insanların böhtan şər üzərindən həbs edilməsinə etiraz etsin. Niyamettin Əhmədov və bütün siyasi məhbuslar azad edilməlidir. Sağ olun. Əlbəttə, Niyamettinə konkret nələrdə qol çəkmək istəyirlər, sınaq qılzanızı ifadələr? Dedi, çox şey, amma mən dedi, çox ağır təzyiqlərə məruz qalmışdım. Ona görə də artıq bir, deməli, baxırdım sənədlərə ki, hə, Əlbəyə qarşı bir şər yoxdursa, hər şeyi imzalayırdım. Amma çalışırdım ki, onu eləməyim. Əsas məqsədlərdə oydu. Əsas məqsəd mənə qarşı yalan ifadə almaqdır. İndi savamlıq necədir? Hal-hazırda, deməli, belə deyək, mədəsində nasazlığı var, dərman çatdırılır ona. Amma qalan məsələlərlə bağlı şikayəti yoxdur. Hal-hazırda saxlanma şəraiti ilə bağlı şikayəti yalnız telefon zənglərinin olmaması ilə bağlı. Başqa saxlanma şəraiti ilə bağlı şikayəti yoxdur. Növbəti məhkəmə prosesi. Davam edəcək. Sağ olun. Penitensiyar xidmətdə saxlanan zamanda